Laçın sakinlərinin əsas məşğuliyyəti heyvandarlıqdır. Dövlətin pambıqçılığa göstərdiyi diqqət və qayğı Laçınlı köçkünləri də bu işə sövq edib. Laçınların məskunlaşdıqları Ağcabədi rayonu Taxta Körpə ərazisində 101 hektar yararlı sahədə pambıq əkininin hazırlıq işləri başa çatıb. Biz Laçınlı da cənab prezidentin təşəbbüsünə qoşulduq. Laçında birinci dəfə olaraq 101 hektar sahədə əkin işləri aparıldı, şum işləri aparıldı. Artıq səpin aparılır. 20 hektara qədər pambıq sahəsi səpilib. Bu da o deməkdir ki, işsizliyin aradan götürülməsi deməkdir. Təsərrüfatın hamısında sahələr vaxtında şumlanıb, arata qoyulub, malalanaraq hazır vəziyyətə gətirilib. Artıq rayonda 20 hektardan çox sahədə çiğit səpini başa çatıb. Bu il mən 45 hektar sahədə pambıq əkmişəm. Bunun demək olar ki, bütün şumlama, malalama işi qurtarılıbdır. Sabah Allah qoysa səminə başlayacaq. Biz ona görə pambığa qoşulduq əhməyə ki, cənab prezidentimiz pambusunluğa böyük dayaq durub. Şəxsən onun öz tapşırığı ilə biz bunu inkişaf etdirmək üçün biz də bu təşəbbüsə qoşulmuşuq. Hazırda pambıqçılıqla məşğul olan məcburi köçkünlər gələcək yüksək məhsuldarlıq üçün vacib şərt olan səpin kampaniyasının optimal müddətdə və aqrotexniki qaydalar əsasına keçirilməsi üçün bütün qüvvələri səfərbərliyə alıblar. Qeyd edək ki, rayonda səpinə kifayət qədər texnika cəlb olunub. Hazırda əkin sahələrinin suvarılması üçün su kanallarında və arxlarında təmizləmə işləri aparılır. Məcburi köçkünlər Ağcabədi rayonunda fəaliyyət göstərən pambıq emalı və qəbul zavodu ilə müqavilə bağlayıblar. Məhsul toplandıqda həmin zavoda tədarük ediləcək. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağcabədi.